Belə bir silahdan istifadə olunarsa dünyanın hansı hissəsi, dünyada hansı ölkələr zərər çəkə bilər? Mürüvvət Zadikoğlunun araşdırmasında. Şimali Koreya ilə Birləşmiş Ştatlar arasındakı gərginlik yeni deyil. 1950-ci ildə Şimali Koreyanın Cənubi Koreyanı işğal etməsi ilə başlayan müharibə 3 il davam etmişdi. ABŞ o müharibədə Cənubun müttəfiqi idi. Ardından keçən illərdə Vaşinqton-Pxenyan arasında gərginlik heç əngimədi. Şimali Koreyanın son zamanlar tez-tez qitələr arası ballistik raketi sınaqdan keçirməsi isə gərginliyi daha da artırdı. Rəsmi Pxenyan son olaraq nüvə proqramlarına mani olmaq üçün BMT-nin tətbiq etdiyi sanksiyalara çox ciddi cavab veriləcəyini bəyan etdi. Şimali Koreyanın təhdidləri ABŞ prezidenti Donald Trump-ı özündən çıxardı. Ağ Ev rəhbəri rəsmi Pxenyanın nüvə sınaqlarını artırmaları və Birləşmiş Ştatları təhdid etməkdə davam etmələri halında tarixdə görünməyən bir güc, hirs və qəzəblə qarşılıq görəcəkləri barədə xəbərdarlıq etdi. Hərbi arsenalımız artıq tam öz yerindədir, doldurulub və döyüşə hazırdır. Əgər rəsmi Pxenyan özünü ağıllı aparmasa, cavab tədbirimiz çox dəhşətli olacaq. Şimali Koreya lideri Kim Çin İn yenə də açıq-aşkar hədə qorxu gəlsə, Amerika Birləşmiş Ştatları və müttəfiqlərinin torpaqlarındakı hansısa yerə yönəlik bir addım atsa, ən qısa müddətdə peşman olacaq. Şimali Koreyanın əməlləri cavabsız qalmayacaq. Ümid edirəm ki, nə dediyimin ağırlığını tam başa düşərlər. Nə söylədimsə, onu nəzərdə tutdum. Rəsmi Pxenyanın cavabı çox gecikmədi. Şimali Koreya rəsmi xəbər agentliyi ölkə rəhbərliyinin Guam adasını orta və uzun mənzilli ballistik raketlə vurmaq üçün operativ qiymətləndirmə apardığını açıqladı. Guam adası Sakit Okeandadır. ABŞ hərbçilərinin və ailələrinin, çoxlu sayda bombardıman təyyarələrinin olduğu bölgə kimi tanınır. Guam adası 2-ci Dünya müharibəsindən öncə hərbi baza idi. Bu adada yaşayanların əksəriyyəti ordu üzvüdür və ya orduda yaxınları var. Adada əhali tərkibini müqayisə etdikdə orduda xidmət edənlər üstünlük təşkil edir. Buradakı amerikalı hərbçilərin sayı 7000-dir. Adanın ümumi əhalisi 160 min civarındadır. Guam adasının əhalisinin amerikalılar olmasına baxmayaraq onların seçkilərdə səs vermə hüququ yoxdur. Guamın müstəqilliyinə inananlar Şimali Koreyanın təhdidləri Pxenyanın Guamı Birləşmiş Ştatlar ərazisi hesab etməsi ilə əlaqələndirirlər. Lakin ABŞ oradan çıxarsa, həm Şimali Koreya, həm də digər ölkələr tərəfindən olan bütün təhdidlər sona çatacaq. Göründüyü kimi, Birləşmiş Ştatlar və Şimali Koreya arasında gərginlik son həddə çatır. Tərəflər bir-birini müharibə ilə hədələməyə davam edirlər. Şimali Koreya Donald Trump'ın dünyanın görmədiyi alov və qəzəblə qarşılıq veriləcək təhdidindən sonra daha da irəli gedərək Guamdakı hərbi bazaya hücum planını açıqlayıb. Plana görə 4 raket atıldıqdan sonra 17 dəqiqə ərzində bazaya çatacaq. Şimali Koreyanın ordu generalı Kim Rak-gyom hücum planının bu ayın ortasında tamamlanacağını deyib. İddiaya görə 4 ədəd Hwangsun 12 raketi eyni anda havaya qaldırılacaq və Yaponiya üzərindən keçməklə Guama yönləndiriləcək. Raketlər 3.306.7 kilometr məsafəni 17 dəqiqə 45 saniyədə qət edərək adanın 30-40 kilometrliyə düşəcək. General ABŞ prezidenti Donald Trump'ın müharibə bəyanatını da şərh edib və bunu axmaqlıq adlandırıb. Məntiqsiz bir adamla dialoq mümkün deyil, ona ancaq güc təsir edər. Şimali Koreyanın planından ən çox narahat olan isə Yaponiyadır. Rəsmi Tokyo'nun müdafiə naziri Itsunori Onodera qonşusunun atacağı raketləri ölkəsi üçün təhdid olduğunu deyib. O, bu vəziyyətdə Yaponiyanın özünü müdafiə haqqından istifadə edə biləcəyini və dənizdən havaya Aegis Destroyer raketdən müdafiə sistemini aktivləşdirə biləcəyini deyib. ABŞ prezidenti də sərt açıqlamaların arxasında olduğunu gizlətməyib. New Jersey-də jurnalistlərin suallarını cavablandıran Donald Trump əvvəlki bəyanatının çox sərt olmadığını düşünür. Şimali Koreya özünü yığışdırsa yaxşı olar. Yoxsa özlərini çox az ölkənin düşdüyü böyük bir bəlanın içində görəcək. Koreya narahat olsa yaxşıdır. Çünki imkansız olduğu düşündükləri şeylər başlarına gələcək. Şimali Koreya ilə Birləşmiş Ştatlar arasında gərginliyin get-gedə artması, iki ölkənin müharibə bəyanatları səsləndirməsi qonşu ölkələri də narahat etməyə başlayıb. Rusiyanın havada müdafiə sistemləri hazır vəziyyətə gətirilib. Rusiya Federasiya Şurası Müdafiə Komitəsinin rəhbəri Viktor Ozerov ordunun uzaq şərq bölgəsindəki sistemləri hazır vəziyyətə gətirdiklərini deyib. Hazırda Şimali Koreya ətrafında yaşanan hadisələr narahatlığımıza səbəb olub. Torpaqlarımızı qorumaq üçün əlavə tədbirlər almaq lazımdır. Uzaq şərqdəki havadan müdafiə sistemləri və hava kosmik qüvvələri gücləndirilib. Bölgədə baş verən hadisələri yaxından izləyirik. Raketlərin atıla biləcəyi bölgələrə daha çox diqqət ayırmışıq.
Çin də mövqeyini ortaya qoyub, ölkə rəhbərliyi ilk hücum edənin Pxenyan olacağı təqdirdə tərəfsiz qalacağını açıqlayıb. Əgər Şimali Koreya ballistik raketlərlə ABŞ torpaqlarına hədəf alsa, Vaşinqton da bunun cavabını versə rəsmi Pekin tərəfsiz qalacaq. Yox, əgər ABŞ və Cənubi Koreya ilk atəş açan tərəf olarsa, Koreya yarımadasında rejim dəyişikliyinə cəhd edər, bölgədəki siyasi quruluşu dəyişdirməyə çalışarlarsa, Çin buna icazə verməyəcək. Rəsmi Pekin buna baxmayaraq, adı çəkilən yarımadada nüvə fəaliyyətinə də qarşı olduğunu açıq şəkildə izah edib. Göründüyü kimi yaxın şərqdə artıq neçə illərdir ki, davam edən barıt qoxusu artıq Koreya yarımadasına çatmaq üzrədir. Birləşmiş Ştatların dünyanın hegemon dövləti rolunu təsdiqləmək niyyəti və Şimali Koreya rəhbərliyinin öz mövqeyində heç bir güzəşə getmək istəməməsi deməyə əsas verir ki, dünyanın bu gərgin regionunda da hərbi əməliyyatların başlaması təhlükəsi reallığa çox yaxındır. Mürvət Salikoğlu, hər həftə.